Masalıda oğurluq hadisəsi baş verib. Yaşayış evinə daxil olan şəxs və ya şəxslər oradan 3000 manat dəyərində qızıl zinət əşyaları, 5000 ABŞ dolları və 150 manat pul götürərək aradan çıxıblar. Evi qarət edən şəxslərin görüntüləri qonşu evlərin birində quraşdırılan müşahidə kamerasına da düşüb. Hadisə rayonun Mollaoba kəndində qeydə alıb. Naməlum şəxslər gecə saatlarında kənd sakini 38 yaşlı Seyfəli Təyiroğlu Baxşəliyevə məxsus evi qarət ediblər. Ev sahibinin sözlərinə görə, oğurluq baş verən vaxt ailə yaxın qohumların evində qonalığıda olub və hadisə barədə yalnız növbəti gün xəbər tutub. İlərciyi var idi və sepi var idi. Üstündə nərgiz yazılmışdı. Onu götürmüşdülər. Futbol saatləri 5 dənə. Onu götürmüşdülər saatləri. Gecə saat təqribən 11 iradələrində evə oğru girib, 3000 manat dəyərində qızıl zinət əşyaları, 150 manat pul, 500 dollar bir də ABŞ dolları götürülüb. Hazırda Masallı rayon polis idarəsinə müraciət etmişik, amma heç bir irəliləyiş, bir xəbər yoxdur. Hadisə ilə bağlı dərhal Masallı rayon polis şöbəsinə məlumat verilib, evə gələn polis əməkdaşları hadisə yerini müayinə edərək istintaq üçün zəruri olan izləri götürüblər. Faktla bağlı Masallı rayon polis şöbəsinə cinayət işi açılıb, oğurluq hadisəsini törətmiş şəxslərin yaxalanması istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir. Cəbir Məmmədov, Səs TV, Masallı.